Video təqdimatda gördüyümüz bütün əşyalarla birlikdə mənzildən yalnız bir televizor çıxacaq. Gördüyünüz bax bu televizor. Digər bütün əşyalar hər biri qalır. Səliqəli, əla təmirli, eksperimental layihə olan 5 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşən tam dolu mənzil təqdim edirəm sizlərə. Mənzilimizin döşəməsi parketdir. Divar kağızları bahalı divar kağızlarıdır. Şəxsi istifadə üçün ideal şəkildə təmir olunub. Yerləşmə yeri Xırdalan şəhərinin tam olaraq mərkəzi 3 nömrəli məktəbin qarşısında yerləşir, dəyərli izləyicilər. Əla təkliflərdən biridir. Mənzilimizin giriş hissəsidir. Bina tam yaşayışlı binadır. Təbii ki, köhnə proyekt olduğu üçün kupçalıdır. Geniş həyət hissəsi var, daş binadır. Girişdən solda qarderoblu mebeldir. İrəlilədikdə sağda qonaq otağı təqdim etmişəm sizlərə. Qeyd etdiyim kimi tam əşyalı şəkildə satılır. Yel çəkəndir. Yerləşmə yeri əla bir ərazidir. Xırdalan şəhərinin mərkəzi Misir parkının 2 və 9 saylı məktəblər, 3 saylı məktəbin tam yaxınlığında yerləşir mənzilimiz. Bütün otaqlarda, yəni hər iki otaqda pəncərə, kondisioner var. Bütün otaqlara pəncərə düşür. Qanuni 3 otaq, eksperimental layihə, yel çəkən mənzildir. Burada yerləşir mənzilimizin digər otağı. Burada eyvanımızdır. Eyvan hissəsində quraşdırılıb. Əlavə avadanlıqların yığılması üçün nəzərdə tutulmuş şkaflar və binanın geniş həyət hissəsi. Əla təklifdir, dəyərli izləyicilər. Bugünkü gündə bu qiymətə Novastroykada yalnız bir otaqdan iki otağa düzəlmə mənzil almaq mümkündür. Bu mənzilin isə satış qiyməti ideal bir qiymətdir. Sanuzel qovşağıdır. Mənzilin istilik sistemi kombi sistemidir. Kombisi, radiatoru hər biri quraşdırılıb. Geniş bir mətbəximizdir, baxın. Bu şəkildə mətbəx mebeli quraşdırılıb. Burada stol, stul qoyub oturmaq mümkündür rahatlıqla. Tam əşyalı satılır. Bütün əşyalar qalacaq. Kupçalı, əla təmirli, eksperimental layihə daş binada. 3 otaq, yel çəkən mənzil təqdim etdim sizlərə, dəyərli izləyicilər. Tam əşyalı şəkildə qiymət açıqlama bölməsində qeyd olunacaq. Çox xahiş edirəm, dəyərli izləyicilər. Video baxarkən diqqətli olun. Videonun başlıq hissəsi aşağıda videonun başlıq hissəsi var. Orada bizim əlaqə nömrəmiz var, evin satış qiyməti var, evin kvadratı var, otaq sayı var. Yəni hər bir şeyi biz orada qeyd edirik. Sadəcə diqqətli olub videoya baxış keçirdin. Sona qədər izləyin. Başlığını oxuyun. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.